Novruz bayramı ərəfəsində Xaçmaz şəhəri Heydər Əliyev prospektində yerləşən Şəxsiyyətlər Parkı əsaslı təmirdən sonra istifadəyə verilib. Xaçmaz rayon İcra Hakimiyyətinin başçısı Elnur Rzayev, Yeni Azərbaycan Partiyası Xaçmaz rayon təşkilatının sədri Məhəmməd Balaqadaşov və bir qrup ziyalı parkda yaradılan şəraitlə tanış olublar. Rayon İcra Hakimiyyətinin başçısı Elnur Rzayev Xaçmaz şəhərində, eləcə də qəsəbə və kəndlərdə abadlıq, quruculuq işlərinin mərhələli şəkildə davam etdiriləcəyini bildirib. Sakinlər yaradılan şəraiti yüksək qiymətləndirib. Görülən işlərə görə ölkə rəhbərliyinə minnətdarlıqlarını ifadə ediblər. Qeyd edək ki, əsaslı təmir olunan Şəxsiyyətlər Parkının funksionallığı artırılaraq sakinlərin rahat və mənalı istirahəti təmin olunub. Yeni dekorativ ağac və gül kolları əkilib, oturacaqlar qoyulub. Ərazidə avtomobillərin rahat və təhlükəsiz hərəkəti üçün asfalt örtüyü vurulub. Velosiped həvəskarları üçün xüsusi zolaqlar ayrılıb, piyada keçidləri salınıb. Müasir dizayn əsasında yenilənən istirahət məkanının gecə işıqlandırma sistemi Xaçmaz sakinlərinin və şəhərə gələn qonaqların könlünü oxşayacaq. Parkın mərkəzindən keçən avtomobil yolunun bərpa edilməsi isə sürücülərin Heydər Əliyev prospekti ilə birbaşa hərəkət etməsinə imkan yaradır.